Bu videoda sizə üslü funksiyalar və onların necə sürətlə artması haqqında məlumat vermək istəyirəm. Gəlin bir üslü funksiyaya aid nümunə yazaq. y = 3^x. Bu x^3 deyil, 3^x-dır. Asıl dəyişənimiz olan x qüvvətdə. Gəlin bunun necə sürətlə artdığını görmək üçün bir cədvəl qural və sonra onun qrafikini çəkəyik x-a bəzi qiymətlər verəyik. x = -4. Sonra x = -3, mənfi -2, 0, 1, 2, 3 və 4. İndi hər x üçün y qiymətini müəyyən edək. y = 3 üssü -4-ə bərabər olacaq. Bu da 1/3 üssü 4-ə bərabər olacaq. 3 üssü 3 27-dir. Yenidən 27-ni vur 3 bərabərdir 81. Bu 1/81-ə bərabərdir. x - 3-ə bərabər olanda y = gəlin bunu fərqli rəngləyək. 3 üssü -3-ə bərabərdir. Bu 1/3 üssü 3-dür. Bu da 1/27-dir. Pələliklə biz ən kiçik ədəddən daha kiçik ədədə keçirik. 3 üstdə -2 1/9-a bərabərdir. Elə deyilməyim. 1/3-ün kvadratı və 3 üstdə 0, bu da 1-ə bərabərdir. Bu gedişlə daha böyük ədəd əldə edirik və biz artıq pik nöqtədəyik. 3 üstdə 1 bərabərdir 3. 3^2 y = 3^2 bu 9-a bərabərdir. 3^3 27-yə bərabərdir. 3^4 81-ə bərabərdir. Əgər x5 olsa, y 243 olardı. Gəlin indi verilmiş qiymətlərdən istifadə edərək qrafiki quraq. X oxumuzu çəkəyik. Bu x oxu, bu y oxudur. Gəlin 5 5 artıraraq qeyd edək. Çünki qrafikin ümumi təsvirini almaq istəyirəm. Bacardığın qədər düz xətt çəkim. Ədəb ki bu 5-dir. 10, 15. Bu gedişləmə 81 almayacam. Qrafikdə 81-i qeyd etmək istəyirəm. Yaxşı, kifayətdir. Gəlin çəkdiyimdən biraz fərqli qrafik çəkək. Verilmiş bütün qiymətlər müsbətdir. Çünki burada əsasımız müsbətdir. Bu şəkildə çəkək. Yaxşıdır. 10, 20, 30, 40, 50, 60, 70, 80, 80 düz. Burada da bu 10dur, bu 30. Təxmin etmək üçün yaxşı olacaq. Bu -5dir. Müsbət 5 burada onu biraz daha uzadım. Bu mənfi -1, mənfi -2, mənfi -3 və -4. 1, 2, 3 və 4 x 0-a bərabər olduqda y 1-ə bərabər olur. Elə deyilmi? x = 0 olduqda y = 1 olur, hansı ki, burada qeyd olunub. x = 1 olduqda y = 3 olur. Burada olacaq. x = 2 olduqda y = 9 olur. x = 3 olduqda y = 27 olur və burada olacaq. x = 4 olduqda isə y = 81 olur. Görürsünüz ki, bu sürətlə artır. Əgər 5 yazsaq, 243 əldə edəcəyik. Bu mənim ekranıma belə sığmaz. Mənfi 1-ə doğru getdikcə daha kiçik ədədlər əldə edəcəyik. Mənfi 1-də 1 bölünsün 9 əldə edirik. Ən sonda hətta bunu heç görməyəcəksiniz. O getdikcə sıfıra yaxınlaşır. X daha böyük mənfi ədədlərə yaxınlaşdıqca və ya daha kiçik mənfi ədədlər deməliyəm. Yəni 3-dən -1000-ə, 3-dən -1 milyona və s. Əslində ədədimiz heç vaxt 0 sıfır olmadan 0-a yaxınlaşdırırıq. Mənfi sonsuzluğa doğru gedirik. X mənfi sonsuzluğa bərabərdikcə 0-a yaxınlaşırıq. Yavaş-yavaş özümüz 0-dan uzaqlaşırıq. Müsbət ədədlər aldıqdan sonra sadəcə maksimuma çatırıq. Sadəcə artırıq və getdikcə artan sürətlə pik nöqtəyə çatmağa davam edirik. Beləliklə burdakı fikir yalnız üslü funksiyaların həqiqətən artan olduğunu göstərmək idi siz həmişə daha sürətli artan funksiya qura bilərsiniz. Məsələn, y bərabərdir x üstü x. Bu daha sürətli artır. Bu ən sürətlə artan funksiyalardan biridir. Bunu nəzərə alaraq gəlin üslü funksiyalar haqqında məsellərə baxaq. Fərz edək ki, birinci həftədə 10 nəfərə zəncirvari məktub göndərilir. Birinci həftədə kimsə 10 nəfərə zəncirvari məktub göndərdi. Zəncirvari məktubda deyilir ki, indi bu zəncirvari məktubu daha 10 nəfərə göndərməlisən və bunu etməsən imtahanlardan kəsiləcəyisən. Beləliklə, bu insanların hamısı razılaşır və onların hər biri bu məktubu növbəti həftə 10 nəfərə göndərirlər. Beləliklə, ikinci həftədə onların hər biri daha 10 nəfərə göndərirlər. Bu birinci 10 nəfərin hər biri Daha 10 məktub göndərir. İndi 100 adamın məktubu var. Elə deyilmi? Bu, o məktubun hər biri 10 nəfərdən göndərildi və 100 məktub göndərildi. 10 göndərildi. Burada 100 göndərildi. 3-cü həftədə nə olacaq? Bunu alan 100 nəfərin hər biri, hər kəsin həqiqətən də zəncirvari məktublar içində olduğunu fərz edərək, hər biri 10 nəfərə göndərəcək. Beləliklə 1000 nəfər onu alacaq. Beləliklə burada ümumi model Məktubu qəbul edən insanlar da, yəni n-ci həftədə neçə nəfər məktubu aldı? Buradan n həftənin sayıdır. n-ci həftədə məktubu n üstü n nəfər alır. Əgər soruşulsa ki, 6-cı həftədə neçə nəfər məktub əldə edəcək? Bu məktubu əslında neçə nəfər alacaq? Yaxşı, 10 üstü 6 nəyə bərabərdir? 10 üstü 6 1 və 6 ədəd sıfıra, yəni 1 milyona bərabərdir bu halda. 6 həftə ərzində 10 nəfərin hər biri məktub göndərməklə sonda 1 milyon insan məktubu əldə edəcək. Məktubları göndərməyə dayandırsaq, sonda bu qədər insanın məktubu əldə etməyi qeyri mümkün olardı. Lakin göndərməyə davam etsəniz, məktubu göndərdiyiniz 10 nəfərin hər biri yenə məktubu başqasına göndərsə, 6-cı həftədə 1 milyon insan məktubu əldə edəcək. 9-cu həftədə isə 1 milyard insan məktubu əldə edəcək. Ondan bir həftə sonra isə məktubu göndərməyə adam qalmayacaq. Növbəti videoda görüşərik.